Thank you.
Allah'a emanet. Allah şerefe rahmet eylesin. Allah razı olsun. Yeri cennet diyoruz. Allah yarabbim sizi kabul eylesin. Sağ ol. Allah razı olsun. Allah razı olsun. Aziz şahid ailələri, tədbir iştirakçıları, bugün Azərbaycanın qəhrəman igid oğullarından olan şəhidimiz, şəhid Alışanlının doğum günü münasibətlə bura toplaşmışıq. Şəhidlərimiz bizim ərazi bütövlüyümüzün uğrunda öz canlarını veriblər. Bizim də borcumuzdur ki, biz şəhidlərimizi həmişə yad edək, onları uca tutaq, ailələrinin yanında olaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların ruhunu şad eləsin. Bu günləri tədbirdə Yeni Azərbaycan Partiyasının Şirvan Şəhid Təşkilatının nümayəndəsi Amin müəllim də iştirak edir. Ona da söz verək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, şəhidlik uzaq zirvədir. Bunu yəni, hamımız bilirik. Hər adama da qismət olmayan bir zirvədir. Əsas da odur ki, yəni, bugün toplaşanda biz onu qeyd edə bilirik ki, torpaqlarımız düşmən işğalı altından azad olundu və biz çox böyük qürur hissi ilə də gəlib şəhidlərimizi ziyarət edə bilirik. Biz buna görə də yəni, ən başlıca şəhidlərimizə, qazilərimizə və şəhid analarına, atalarına borçluyuq ki, bu günü bizə göstərdi. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Dini qurumların nümayəndəsi Sadiq müəllim burada iştirak edir. Şəhidlərə salam verirəm. Dini qurumlarla işçilər dövlət komitəsinin adından da mən də taziyələrə qoşuldum. Allah rəhmət eləsin, vətən uğrunda canından keçmiş bütün övlətlərimizə, bütün qardaşlarımızə, bacılarımızə. İstər 20 yanvar, istər 1-ci Qarabağ, istər 2-ci Qarabağ müharibəsində iştirak edib canından keçmiş hər bir vətən övlətlərimizə. Allah qəbirlərin nurla doldursun, o dünyaların
şöğul etsin inşallah. Şəhid valideynlərinə də səbir dilərəm. Və Allah şükürlər olsun ki, onların qisası da alındı. Torpaqlarımız da azad olundu. Allah bu günləri yaşatdığına görə həm Allaha şükür edirəm, həm də ki, bütün şəhid valideynlərin qabağında baş əyirəm. Çox sağ olun, minnət. Aynen, buyurun. Bir daha hamımızı salam edirəm, anılar qarşısına baş əyirəm. Onunla bugün Azərbaycan xalqının tarixində elə günlər yaşayır ki, biz həmin günləri fəxr edirik. Həm də hüzn içərisində. Hüzn içərisində ona görə ki, bizim evlatlarımız şəhid olur. Fəxrilik ona görə ki, bizim evlatlarımız tarixə qızıl hərflərinə bir şuar yazdılar. Qarabağ fatihləri. Bugün mən eşitdim ki, İlham Əliyevi Qarabağda Qarabağ fatihi adlandırılır. Qarabağ fatihinin əsgərləri bizim evlatlar olurlar. Çünki gələcəkdə 100 illər keçəcək, 1000 illər keçəcək Qarabağ tarixini oxuyanda, bu azadlıq şuarını oxuyanda bizim evlatlarımız da doğru aşağı olacaq. Bu şuarı olan dönüşüm bu Qarabağ hazırlandı. Çünkü birinci dünya müharibəsində, Türkiyənin azadlıq müharibəsində deyir, babalarımız deyir ki, qəbirdən də top səsləri gəlir. İndi Allah bizə ikinci, üçüncü, başqa sırası bundan sonra dünya müharibəsi göstərməsin. Göstərsə də mənə ilər gəlir ki, bizim şəhidlərim oradakı ruhu da yenə də qalxacaq və Azərbaycan torpağını müdafiə edəcək. Azərbaycan torpağını müdafiə eləmək ona da şanlı şöhrətlidir. Şəhid olmaq ancaq hamısından da şərəflidir. Bizim evlatlar şəhid olublar, Allahın məqamına qalxıblar. Ona görə də gərək biz heyfsilənməyək, biraz da səbiri olaq, biraz da təmkinli olaq. Gəlir yeni nəsillərdə vətənpərvərlik olunur. Şəhidliyə hazır olmaq ruhunda tərbiyə eləyək ki, onlar gələcəkdə Azərbaycan xalqının bir də qoymasınlar ki, yad elilərə təhsil olsun, bir qarış toplamızı kiməsə versinlər. Allah hamıza səbir dilirəm, Allah canımızı sağ eləsin, ümrə uzun eləsin, Allah onlara da qəni-qəni rəhmət eləsin. Sağ olun. Gələm. Biz icazə verəm də. Buyurun. Ben söyleyebilirim. Teşekkür ederim size. Allah senin şehitlerimize rahmet eylesin. Şehitlerimizin sayesinde biz böyle bir yere toplaşmış olduk. Onlar olmasaydı, torpağı vatanı korumasaydılar. Biz de hiç böyle bir cemiyet olarak bir mehribansız olan bir yere yaşamaz. Allah şehitlerimize rahmet eylesin. Bazılarımıza can sağlığı versin. Sağ olun ki gelip her anım gününde bir dönümlərində belə iştirak edirik. Biz yığışırıq bir yerə birimizimizlə mehribancasına görüşürük. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bazılarımızdan can sağlığı versin. Sağ olun. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahümme ahturuhu ve ahturuhu ma emen kanayete ve Allahümme min ehlilmetil masumin. Ve ila ruhul mertumda bil Həmişə şəhid valideynləri bizim yanımızdadır.
ne bileyim, amaldan o kadar danışsam da yani bitmez. Amal çok fəxr edici bir oğul idi. Ona layık idi. Ona göre amalın ne kadar yolunda əziyyətli çəkdik, halal halal xoşu olsun. O da zahmet çeşidi, qayğı çeş bir uşaq idi. Heç vaxt incidməzdi. Yani kəşi bir gün incidərdi məni. O incitdikləri adama yandırardı. Ne bileyim, fəxr edirəm amalını bir sözünün ki, amal kimi oğulun anası. Allah ruhu inşallah edesin, meqamını zayirəsin. Allah yine deyirəm, bütün şehit valideynlerine doğru sarılırsın. Heç bir ananı, atanı belə sızıldatmasın. Çətindir, valla deyirik, ama yaşamaq çətindir. Allah bütün qazilərimizə can sağlığı versin, şerlerimizi korusun. Heç bir valideyni belə evladına yıqanı çəkməsin. Onun sizin de canınızı sağlasın. Bir şey işinlandırırsınız, yad edirsiniz. Bugün Kamal babamızın Allah bizi şad eylesin. Bütün şehitlerimizin meqamı ucu olsun. Ne diyeyim, Allah heyranı anamıza da, kızımıza da Allah səbir versin. Ya da bana evlatlarına xeyir kismet eylesin, güzel günler kismet eylesin inşallah. Bütün şehitlerimizin ruhları şad olsun, meqamları həmişə ucadı olsun. Bizim için çok çətindir, ama yine de Allah səbir versin hamımıza. Bugün biz Amal balamızın mevludunu duymuşuz. Allah Amal balamızı, onun timsalında olan bütün şehitlerimizin meqamını ucu eləsin. Ruhları şad olsun. Onlar dünyada en aziz şirin içi olan öz cavan canlarını geçirlər. Öz cavanlıklarını bu torpağa, bu yakının kurban edirlər. Allah məkanların cennet eləsin. Bütün bu aldığınlara səbir versin. Eylənə bacı. Allah sizə də çoxlu səbir versin. Yerdə qalan balaların gözəl günləri görəsən. Bundan sonra heç vaxt Allah sizi latmasın. Heç bir evə şəhid xəbəri gəlməsin. Allah qazilərimizə də can sağlığı versin. Üzüm versin, səbir versin. Əskərlərimizi qoyursun. Günləri şəhid alışanlarına qardaşımızı cənnətdə kimi yekundu. Allah qardaşımızın ruhunu şad edəsin. Allah cəmi şəhidlərimizi İmam Hüseyn əleyhissalamla məhfil edəsin. Şübhəsiz ki, onlar cənnətdədirlər bu. Allah Taala Qur'an-ı Kerimdə də deyir, hədislərdə də var ki, şəhidlər diridirlər. Onlar ömrünlər cənnətdədirlər. Allah şəhid analarına, atalarına səbir versin. Allah bağcını bir de xalqımıza, millətimize yaşatmasın. Bu cürlə kişilərə biz ömrümüzün sonuna qədər borcluyuq. Niyə? Çünki biz evimizdə rahat yatanda rahatçılığımızı bu kişilər ön cəbhədə, müharibədə düşmənlərimizi cavab verərək təmsil edirlər. Amma biz bu kişilərə son nəfəsimizə qədər borcluyuq. Çünki bu kişilər sinələrin sipər ediblər. Azərbaycan üçün, Azərbaycan xalqı üçün, vətəni üçün. Sinələrin döyüş meydanında sipər edirlər. Düşmənin mərmilərinə, güllələrinə söz yox olaraq. Düşmənlərin mərmiləri, güllələri bizim qardaşlarımızı öldürmədi. Bizim qardaşlarımız onları məhv elədi, cəhənnəmə məhv elədi. Onların mərmiləri, onların güllələri isə bizim qardaşlarımızı mərd kimi şəhadətə ucatdı. Şəhid oldular. Yəni diri oldular, yaşadılar və yaşayacaqlardı. Bugünkü gündə bizim hamımızın borcu var bu qardaşlara, bu döyüşçülərə, bu veteranlara, qazilərə. Hamısına bizim borcumuz var. Çünki onlar bizə görə canlarından və qanlarından keçiblər. Bu kişilər əfsanəni Qarabağda göstəriblər. Canlı əfsanəni. Bu kişilərin hamısı canlı əfsanədir. Və biz hamımız da bu kişilərə bir ömür boyu borcluyuq. Və bu kişilərin valideynlərinə, analarına, atalarına, bunların hamısının xidmətində durmaq bizim borcumuzdur. Çünki bu valideynlər bu cür kişiləri yetirib, boya başa çatdırıblar və vətənə göndəriblər. Bu kişilərə bu valideynlər körpəliyindən vətəni sevməyi, vətənə sevgi olmağı, vətəni bizdən bir qram da artıq üstün tutmağı öyrədiblər ki, yəni bizdən də üstündür vətənsiz üçün. Məktəbdə müəllimələrimiz, evdə valideynlərimiz bizlərə bunu öyrədib ki, yəni vətən bizdən də, valideynlərindən də səbi addım irəlidir ki, gedib vətəni qoruyasan. Çünki biz vətəndə yaşayırıq,
vətəndə böyümüşük, bu torpağın suyunu içmişik, çörəyini yemişik və bizim borcumuzdur. İndi də və sona qədər də borcumuzdur ki, vətənimizdə düşmən nə alçaqlıq edərsə, biz ona sona kimi cavab verək. Allah şəhidlərimizi rəhmət eləsin, valideynlərinə səbir versin. Bizim də hamımızın borcudur ki, bu cürlə valideynlərin xidmətində duraq. Allah üçün xidmətində duraq. Allah sizə razı olsun.